Real versiya belədir ki, Rusiya ilə Ermənistan arasında tarixinin ən isti iqtisadi münasibətləri var. Amerika Birləşmiş Ştatları daxil, Avropa Birliyi daxil, Ermənistan daxilində daxili məhsulun qalxması ilə bağlı göstəricilərin hamısının məhz Rusiya ilə bağlı belə deyək, iqtisadi əlaqələrin nəticələnməsinin olması ilə bağlı hamıda aydın fikir var. Hə, kim bunu səsləndirir, kim bunu qəbul edir? Hamı qəbul edir əslində, çünki Ermənistanın daxildə resursları yoxdur. Bu o deməkdir ki, sanksiyalardan yayılma istiqamətində Ermənistan faktiki olaraq platforma, plazdarm deyək də, oynayır və nəticədə də özünün iqtisadi göstəricilərini göstərir. Niyə də olmasın sualın cavabı? Yəni, indi biz bunu deyərkən Ermənistan bunu etməlidir, etməməlidir sualını sorgulamaq istəmirik. Hər bir dövlətin özünün adımları var. Xüsusilə nəzərə alsaq ki, Rusiya daxilində də, Ermənistan daxilində də məhz mülkiyyətin 85% dövlət mülkiyyətindən söhbət gedir. Rusiyanındırsa, bu deməkdir ki, bunlar bədən və belə onurqa kimi bir şeydir. Birinin hal-hazırki dövrdə baxmayaraq Nikol Paşinyan, bizim ölkəmizdə də var belə deyək də siyasi politoloqlar, icmalçılar qeyd edirlər ki, münasibətlər pisləşib, körlanıb və s. Xeyr, sadəcə hal-hazırki dövrdə Ermənistanla Rusiya arasında pis münasibət görüntüsü hər ikisinə sərf eləyir. Rusiya sanksiyalardan yayınır, Ermənistan da Qərbin dəstəyini istəyir. Hə, Qərbin dəstəyinin altında başqa proseslər gedirmi? Bəli, proseslər gedir. Ümumiyyətlə, hal-hazırki dövrdə yeni reallıqlar adlandırdığımız Cənubi Qafqazda dəyişən məqamlardan Ermənistanın xeyrinə gedən proseslər var və bu prosesləri də belə deyək də, Azərbaycan bu proseslərin bir neçəsinin təşəbbüskarıdır. Ən azından birbaşa Azərbaycan burada özü görsənməsə də, amma bu proseslərin təşəbbüskarı Azərbaycandır. Çünki biz hesab edirik ki, müstəqil və iqtisadi dayanıqlı Ermənistan, daha sözə baxan Ermənistan ola bilər. Yəni, əminliyimiz yoxdur, amma belə hesab edirik ki, paralel olaraq bu içərdəki revanşist qrupları da boğa bilər. Çünki məsələ ondadır ki, dünən məsələ Rusiya prezidentinin Azərbaycana səfərinin ərəfəsində elə Ermənistanın revanşist qruplarını dəstəkləyən dairələrin hərəkətliyi də görsətdi ki, burada çox geniş ssenarilər var. Nümunə üçün qeyd edim ki, dünən məhz elə Rusiya prezidenti Vladimir Putin Azərbaycanda Azərbaycanın prezidenti ilə görüşü zamanı Avropa Birliyindən bir açıqlama gəldi. Avropa Birliyi COP29-u əsas götürərək COP29-a kimi Ermənistanın Azərbaycanı Ermənistanla sülh sazişini imzalamağa çağırdı. Gəlin, bunu bir istiqamətdə açıq ki, nə baş verir, niyə indi və sərhəddə də bir neçə gərginliklər oldu və buna ayaq xidmət edir. Birinci, hamıya aydındır ki, Ermənistanın hal-hazırki konstitusiyasının hal-hazırki interpretasiyası sülh sazişi yaranmazdı. Çünki Ermənistanla daxili Türkiyə ilə sülh protokollarının nümunəsində Ermənistanın mövcud konstitusiyasının məhz bu ölkənin istər Azərbaycanla, istər Türkiyə ilə, yəni biz Azərbaycan adısından belə danışırıq, amma təcrübədə Türkiyə ilə idi. Çünki nə baş verdi onda? Amerika Birləşmiş Ştatları, Avropa Birliyi, Türkiyə, Ermənistan rəhbərliyi Sürüxdə protokol imzaladılar. Sürüx protokollarına görə Ermənistan müəyyən addımlara getməli idi güya. Bu, belə deyək də, Ermənistan Konstitusiyasının 17-ci bəndini və 4-cü bəndini bir formada güya bloklama hesablamış protokollar idi, sürüx protokolları, amma nəticə oldu ki, sürüx protokolları nə Ermənistanda, nə Türkiyədə ratifikasiya olunmadı. Türkiyənin bu protokolları ratifikasiya etmək cəhətləri Ermənistanın bu protokolları ratifikasiya etmək istəyinin heç olmaması dayandırdı. Bunu bir mənalı qeyd etməliyik. Yəni ki, diqqətli siyasət izləyiciləri xatırlayırlar, həmin dövrdə Azərbaycanla da bağlı bir belə deyək, kriz yaranmışdı, bayraq krizi deyən bir kriz idi və onda da çox sadə sülh protokolları imzalandı, daha da sonra mövcud konstitusiyaya görə sülh protokolları qəbul olunmaz elan olundu və nəticədə də o qədər əziyyət 3 ilə yaxın Ermənistanla Türkiyənin yaxınlaşması prosesi, Avropa Birliyinin, Amerika Birləşmiş Ştatları və şəxsən Hillary Clinton'ın, Amerika Birləşmiş Ştatları dövlət katibinin təşəbbüsləri heçə indi. Yəni, indi QOP ərəfəsi Ermənistanla imzalanacaq istənilən çərçivə sazişi, istənilən nə sazişi bir qısa müddət üzərindən keçən kimi, orada da Ermənistanda nə baş vermişdi? Dövlət katibi hakimiyyətdən gedən kimi, yəni demokratlar hakimiyyətdən düşən kimi, hətta eyham olan kimi ki, demokratlar hakimiyyətdən düşəcək, Ermənistan Konstitusiya Məhkəməsi bu protokolları deanonsasiya etdi. İndi eyni ssenari
mövcud konstitusiya ilə Azərbaycanı da gözləyir. İstənilən digər bu istiqamətdə təşəbbüslər gözləyir. İndi məntiqi olaraq sual yaranır ki, Avropa Birliyi nə istəyir? Yəni, belə formal bir müqavilənin imzalanması, əgər indiyə qədər bu uğurlu olmayıbsa, nəyə görə eyni şey ortaya atılar? Bunun bir neçə cavabı var. Bu, Amerikadakı seçkilərə görə hansısa bir dividendlərin qazanması səbəbindən mi? Mən fikirləşmirəm ki, Ermənistan-Azərbaycan danışıqlarında hər hansı bir indi irəliş Amerika Birləşmiş Ştatları daxili siyasətinə bir formada təsir edə bilər. Yəni, o qədər dönəm verdikləri məsələ deyil. Avropa Birliyi ilə bağlı artıq siyasi qruplar bölünməkdədirlər və artıq belə deyək də irəlidəki 4 il üçün, 3 il, 6 ay üçün artıq 3 il 8 ay üzü istəyirəm. Artıq alan bölünüb. Və bir də Ermənistan-Azərbaycan danışıqları aktiv olaraq məhz növbəti seçkilərə 1 il qalmış, yəni 2 il 8 aydan sonra aktual ola bilər və tələsərək ancaq o haqda istəyə bilərdilər. İndi məntiqi olaraq niyə indi istəyirlər sualının bir cavabı var. Bu Ermənistana vaxt qazandıracaq, Ermənistan silahlanacaq və silahlanandan da sonra konstitusiyadan çox rahat mövcud Azərbaycanla COP29 ərəfəsi imzalanmış bu belə deyək də sazişi ləğv olması ilə bağlı Konstitusiya Məhkəməsi qərar çıxaracaq. Burada bir şey də var. Məsələ ondadır ki, Azərbaycan öz ölkəsində keçirdiyi COP29 ilə bağlı dünyaya bir sülh çağırışı, bir xoş məramlı təşəbbüslər etməkdədir və bu xoş məramlı təşəbbüslərin bir mərhələsi kimi dünən Azərbaycan prezidenti Rusiya prezidenti ilə Ermənistan-Azərbaycan münasibətləri haqqında danışmaqdan kənarda bir də ümumi mediada üstörtülü gedən, amma əminəm ki, danışıqlarda müzakirə olunan məhz Azərbaycanın Rusiya ilə Ukrayna arasındakı belə deyək də müharibədə müəyyən bir danışıqlar üçün, sülh danışıqlar üçün platforma ola bilməsi ilə bağlı bir məramı ortalıqdadır və paralel olaraq digər bir neçə yerlərdə də var ki, qeyd edim ki, bu məsələlərlə mən əminəm ki, COP29 ərəfəsi Rusiya ilə Ukrayna arasındakı belə deyək də gərgin proseslər mütləq səngiyəcək. Çünki ən azından biz bir dost strateji ölkə olaraq bu ərəfədə regionumuzda sui istifadə oluna biləcək hər hansı bir spekulasiya istəmirik ki, məsələn, Bakıda proseslər getdiyi yerdə Bakıda bu proseslərin getməsindən narazı olan, amma bunu Bakıda bu proseslərin getdiyindən narazılıq kimi deyil, Rusiya-Ukrayna müharibəsi kimi təqdim etməyə çalışan qüvvələr mütləq bunu istifadə edəcəklər və onda qeyd edin ki, artıq bir formada onlar beynəlxalq təşkilatlarda bu şəbəkələr belə deyək də aktivləşiblər və bu şəbəkələr zətən mövcud idi, amma indi də belə deyək, reorganizə olublar, yenilənmə üzərə gedir və Azərbaycanda da qeyd edim ki, bəlli qruplar var ki, media qrupları, onlar da ümumi bir koalisyon oyun gedir həmişəki kimi və onların bir çoxlarının hal-hazırda belə deyək, bir formada törətdikləri cinayətlərə görə həbs olması və s. o heç nəyi dəyişmir. Çünki bu bir mexanizmdir. Onlar simaydı. İndi növbəti simalar var və daha radikal, daha digər proseslər.